Mən sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzisən. Tarix boyu ön cəbhədə səngərdəsən. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Millətimin ürəyində nəsil nəsil göyərən ilk məhəbbətsən. Sən nağla, əfsaniyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan. Dastandasan, layladasan, nəğmədəsən, şeirdəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən. Prezidentin uca fəxri kürsüsündə əbədisən Dədə Heydər. Xalqım üçün əbədidir seçdiyin yol, qoyduğun yol Dədə Heydər. Bugün bizim getdiyimiz bu ulu yol, əbədi yol həmin yolun davamıdır. Karvan gedir öz yoluyla, adı İlham Karvanıdır. Karvan gedir öz yoluyla. Karvan başı gen sinəli, uca boylu, dağ cüssəli, uca adlı, uca soylu. O alınmaz qalaları alasıdır. O keçilməz keçidləri keçəsidir. O Heydərin balasıdır. Atasının yolu üstə düşüb qalmış qara qəmbər daşlarını atasıdır. Karvan gedir öz yoluyla, yel qanadlı, karvan başı İlham adlı, oddan keçmiş, sudan keçmiş, Heydər adlı bir müdrikün ağıl idrak deryasından sular içmiş. Ucaldığı bu zirvədən onu heç kim endirənməz.